Abşeron Xızı Regional Təhsil İdarəsinin tabeliyində olan Masazır kənd 2 nömrəli tam orta məktəb qış mövsümünə tam hazırdır. İstilik sistemi ilə tam təmin olunub, dərsə davamiyyət həmişə olduğu kimi yüksək səviyyədədir. Məktəbin direktoru Mehbarə Əhmədova qeyd etdi ki, məktəbimiz həmişə istər təhsil, istərsə də təlim tərbiyəsi ilə seçilən məktəblərdən olub. Masazır 2 nömrəli tam orta məktəbdə istilik var. Noyabr ayının əvvəllərindən tam qüvvəsi ilə işləyir. Bizdə fasilə olmayıb. Bütün batareyalarda dəyişilibdir. Keçən ildən demək olar ki, əksəriyyət dəyişilmişdi. Bu ildə 6 ədəd batareyamız qalmışdı ki, onu da gətirib dəyişiblər. Yəni heç bir problemimiz yoxdur. Müəllim və şagird münasibətləri, təlim-tərbiyə, nizam-intizam hər biri təhsilin əsas amili deməkdir. Əgər sadaladığımız bu amillər hər biri bərabər olarsa, təhsilin inkişafı daim öndə olar. Təhsil ocağı o deməkdir ki, qarşılıqlı anlayış, vəhdət təşkil etsin. Elə çəkiliş zamanı şagird və müəllim heyətinin davranışları diqqətimizi çəkdi. Doğrudan da bu məktəbdə tam səviyyədə bütün qaydalara riayət edilir. Abşeron Xızı Regional Təhsil İdarəsinin tabeliyində olan Masazır kənd 3 nömrəli tam orta məktəbdə istilik sistemi tam bərpa olunub. Şagirdlərin dərsə davamiyyəti də öz yerində. Məktəb direktoru Xəyalə Mustafayev ilə söhbətimizdə bildirdi ki, məktəbdə 3300 şagird təhsil alır. 150 müəllim heyəti fəaliyyət göstərir. Müəllim və şagird münasibətləri çox yüksək səviyyədədir. Məktəbə daxil olduğumuz dəqiqədən burada yaradılmış nizam-intizam, səliqə-səhman diqqətimizi çəkdi. Təhsilimizin daim yüksəklərdə olması üçün müəllimlərimiz səylə çalışır və hər biri uğurlar əldə edirlər. Təhsilin uğuru ölkənin uğuru deməkdir. Ölkəmizə layiqli vətəndaşlar yetişdirmək, onlarda vətən sevgisini aşılamaq bizim dəyərli müəllimlərimiz üçün ən başlıca amildir. Müəllimlərimiz bunu uğurla həyata keçirir, daim bu yolda uğurla addımlayırlar. Abşeron Xızı Regional Təhsil İdarəsinin tabeliyində olan Masazır kənd 5 nömrəli tam orta məktəbdə oldu. Qış mövsümünə tam hazır olan məktəbdə 2225 şagird təhsil alır. Məktəbin 100-ə yaxın müəllim heyəti var. Masazır kənd 5 nömrəli orta məktəbin təlim-tərbiyə işləri üzrə direktor müavini Cəlalə Rzayeva qış mövsümünə hazırlıq barədə daha ətraflı danışdı. Gördüyünüz kimi məktəbimizdə səliqə-səhman, nizam-intizam öz qaydasındadır. Qış rejiminə də tam olaraq keçmişik, istiliklərimiz öz qaydasındadır. Şagirdlərimiz də davamiyyəti həmişə olduğu kimi yüksək səviyyədədir. Məktəbin pedagoji şurası tərəfindən məktəbdə şagirdlər və müəllimlər üçün vahid forma qəbul olunmuşdu və məktəbdə hal-hazırda vahid forma tətbiq olunur. Məktəbdə ən çox diqqətimizi çəkən məqam oldu ki, burada şagirdlərlə yanaşı müəllimlərin geyimi də vahid formada idi. Hər kəs bərabər çalışıb, bərabər yüksək təhsil əldə etməyə cəhd göstərir. Cəlalə Rzayeva onu da söylədi ki, məktəbimizdə dərsə davamiyyət həmişə yüksək olub. Bu gün də belədir. Dərsə davamiyyət yüksək təhsilin olması üçün mütləq amildir. Cəmilə Nəsirqızı, Kamil Quliyev bu gün informasiya proqramı üçün.